Azərbaycan Cumhuriyyəti yeganə bir hadisədir ki, bütün xalqımızı birləşdirə bilir. Və keçən il biz bunun bir daha şahidi olduq. Odur ki, Azərbaycan Cumhuriyyətinin dəyərlərini nə qədər biz çox yaşadırıqsa, o dərəcədə bir millət olaraq varlığımızı yaşadırıq. Məmməd Əmin Rəsulzadə yazırdı ki, o dövrə qədər, yəni 1918-ci ilə qədər bir millət olaraq varlığını sübut edən Azərbaycan xalqı Azərbaycan Cumhuriyyətinin yaradılması ilə özünün bir dövlət olmağını bütün dünyaya sübut etdi. Doğrudan da bir millət olaraq mövcud olmaqla bir dövlət olaraq mövcud olmaq arasında da çox böyük fərq vardır. Bugün dünyada çoxlu sayda millətlər vardır, amma dünyada az sayda dövlətlər vardır və o dövlətlərin cərgəsində, sırasında Azərbaycan dövləti də vardır. Və bu dövlətin qurulmasında çox böyük rol oynamış Azərbaycanın görkəmli şəxsiyyətləri vardır ki, biz bugün birinin heykəlinin yanında dayanmışıq və bu bayramı qeyd edirik. Azərbaycan tarixində Məhəmməd Əmin Rəsulzadənin gördüyü işləri, Azərbaycan tarixində Məhəmməd Əmin Rəsulzadənin qoyub getdiyi irsi öyrənməklə biz həqiqi Azərbaycan vətəndaşı ola bilərik. Azərbaycan vətəndaşı olmaq üçün ilk növbədə Rəsulzadəni və onun silahdaşlarının qoyub getdiyi irsi mənimsəməliyik. Əli Mərdan bəy Topçubaşovun, Nəsib bəy Yusubəlinin, Fətəli xan Xoyskinin və digərlərinin irsini öyrənmədən həqiqi Azərbaycan vətəndaşı olmaq və Azərbaycan problemini həll etmək də qeyri-mümkündür. Mən bu gün də o fikirdəyəm və bugünə qədər keçirilən bir 5-6 tədbirdə iştirak etmişəm və o fikri burada da söyləyirəm. O fikri orada da söylədim. Bizim Azərbaycan cəmiyyətinin gücü, müqaviməti bu insanların irsində, bu insanların əməllərində, bu insanların əxlaqında və Azərbaycan vətənsevərliyindədir. Biz nə qədər bu insanları öyrənsək, o qədər güclü bir vətəndaş olacaq, güclü bir toplum olacaq. Və bugün də bizim Qarabağla bağlı problemlərimizin bu qədər uzanmağının səbəbi və bugün bizim məğlub durumda olmağımızın səbəbi güclü bir Azərbaycan cəmiyyətini vaxtında yarada bilməməyimizdir. Və biz Azərbaycan cəmiyyətinin güclü olması üçün bu insanları öyrənməliyik. Bu bizim tədrisimizdə, məktəblərimizdə, orta məktəblərimizdə, ali məktəblərimizdə, bu bizim televiziyalarımızda, bu bizim digər informasiya orqanlarımızda əsas bir vasitəyə çevrilməlidir. Bu insanları təbliğ etməliyik və bu insanlardan öyrənməliyik. Çünki başqa bir yolumuz yoxdur. Bunu ən azı ötən il 100 illik tədbirlərdə ortalığa qoyulan faktlar bir daha sübut etdi. Mən bir daha 101-ci il dönümü münasibəti ilə Azərbaycan Cumhuriyyəti yaradılmasının 101-ci il dönümü münasibəti ilə bir daha sizi təbrik edirəm və sizin qarşınızda bir hesabatı da verməyi özümə borc bilirəm ki, biz çox böyük çətinliklə böyük öndər Məhəmməd Əmin Rəsulzadənin irsini hazırlayırıq və xalqımıza çatdırırıq. Biz onun mühacirətdəki əsərlərinin 10 cildini hazırlayırıq. Birinci cild çap edilib, ikinci cild bu ilin axırında çap olunacaq və əgər Allah ömür vəfa edərsə, Allah bu ömrü bizə verərsə, biz istəyirik ki, 8-ci cildi də, qalan 8 cildi də hazırlayaq və Azərbaycan xalqına onu təhvil verək. Çünki mən bu fikir deyəm və bu əqidə deyəm ki, biz bu insanların adını çəkməklə yox, biz bu insanların irsini qoyub getdiyi zəngin əsərləri xalqımıza çatdırmaqla Azərbaycan xalqına yalnız dövələr verə bilərik. Və mən bir daha düşünürəm ki, 28 may istiqlalı xalqımızın ən böyük günüdür və bu gün münasibəti ilə mən bir daha sizi təbrik edirəm və sizə xoş arzularımı çatdırıram. Sağ olun.